Gənclər Azərbaycanda İslam Həmrəyliyi ili çərçivəsində keçiriləcək tədbirlərdə fəal iştirak edəcəklər. Bu barədə Gənclər və İdman Nazirliyi yanında Gənclərlə İş üzrə İctimai Şuranın iclasında bildirilib. Toplantıda gənclər təşkilatlarının fəaliyyəti müzakirə edilib və gənclərin təklifləri dinlənib. Xarici ölkələrdə, Avropa ölkələrində, xristiyan ölkələrində İslam dininlə bağlı həyata keçirdiyimiz tədbirlərdən ibarət sərgilər reallaşdırılsın. Ən mühüm təkliflərimdən biri isə müxtəlif dinə aid olan gənclərin paytaxt Bakıda bir araya gələrək din həmrəlikdir adı altında beynəlxalq forumun keçirilməsi ilə bağlıdır. Bu forum bu günə qədər ümumiyyətlə dünya tarixində olmayıbdır və bu il çərçivəsində Azərbaycanda belə bir forumun həyata keçirilməsi həm bizim ölkədə mövcud multikultural, tolerant dəyərlərin həmin gənclərə nümayiş olacaqdır. Eyni zamanda həmin gənclər də təbii ki, öz ölkələrində Azərbaycanda olan mövcud mühit haqqında öz ölkələrində kifayət qədər məlumat verəcəklər. Təkliflərindən də biri ondan ibarət idi ki, Gəlin İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində fəaliyyət göstərən bütün ölkələrin gənclərinin, gənc liderlərinin, gənc parlamentarilərin Azərbaycana və Bakıya toplayaraq ilk dəfə olaraq birinci forumun həyata keçirməsindən ayrı olaq və həqiqətən İslam həmrəyliyin qarşısına qoyduğu məqsədlərin nə olduğunu müəyyənləşdirək. Bu məqsədlər çərçivəsində mən düşünürəm ki, bugün Azərbaycanın gəncliyi o qədər çevik, o qədər dinamik qüvvədədir ki, biz bunun həqiqətən dünyaya doğru təbliğatını, yəni İslamın bir terrorist olmadığını, bir terrorizm olmadığını düzgün mesaj şəklində dünya ölkələrinə çatdıra bilərik. Həm qərb ölkələrindən, həm İslam ölkələrindən olan gənclərlə birləşən forumların təşkil olunması, internetdə onlayn kampaniyaların təşkili, müxtəlif səviyyəli sərgilərin, tədbirlərin, konfransların təşkil olunması vasitəsilə biz bir daha göstərə bilərik ki, Azərbaycan müxtəlif mədəniyyətlərə hörmətlə yanaşır, Azərbaycan müxtəlif mədəniyyətləri özlüyündə birləşdirir və ehtiva edir.